Ben elbette hiç istemezdim bu mevzuya gireyim ama siz diyorsunuz ki Sual dedim. liderden diyaloga çağırırsınız daha doğrusu muhalefeti ama ben sizin çıkışlarınızda mesela gördüm ki siz elbette kelime için diyorsunuz ki güya izolasyadadır, güya interneti yoktu. Yani siz doğrudan Demet mı Hanım, buna eğer şüphe ilgisiniz? o mevzuya girir ise icazə verin, mən faktlarla danışım. Bəli, mən güya ifadəsini işlətmişəm və sözümün daxilində duram. O güya ifadəsini mən havadan götürməmişəm. O güya ifadəsi ona görə ortaya gəlib ki, oyunla müsahibəyə gələn Əvəz Zeynallı dedi ki, mən binaya girən zaman heç bir maneə ilə üzləşmədim. Mən mənzildə olan zaman internet fəaliyyət göstərirdi. Mən mənzildən çıxdıqdan sonra məni heç kəs maneçilik törətmədi. Eyni sözləri Arif Əliyev də demişdi. Bu adamların müsahibəyə gəldiyi günlər arasında 3 gün, 4 gün fərq olub. Daha başqa bir güyəyə əsas olan səbəblərdən biri də mən onların Zoom proqramında müşavirələrdə görmüşəm. Bunu Azərbaycan ictimaiyyəti görür. Bu Həmin müşavirələr Zoom müşavirə... aylar Sevinç əvvəl Hanım, çəkilib, yəni aylar əvvəl olmayıb. Aylar əvvəl olmayıb. Həmin o serial haqqında da orada söhbət gedir. O serial haqqında da gedilən danışılan söhbətdə də o söhbət mənimlə tarixi müəyyən müsahibə eləmək günü mümkündür. olub. O hələ söhbət serial haqqında gedən Zoom müşavirəsi mənimlə son müsahibə olmalı olan müsahibə. Bu isə 13 apreldir. Mən bu tarixi dəqiq xatırlayıram. Deməli 13 apreldə baş verib amma Əli bəyin interneti isə 13 apreldən kəsilib də. Yəni siz Mən hesab o edirsiniz ki, hər həqiqətə bu oyundur. Yəni hamı bunu deyir, mətbuat yazır, Aşbadan gəlirlər, təsdiqlər ki, de facto O dustaq mənim problemim evindəsiniz. deyil. Sevinç Hanım, o mənim problemim deyil. O Əli Kərimlinin problemidir. Mənim də hər bir hadisəyə öz qiymətimi vermək hüququm var. Yəni sizcə bu obyektiv qiymətdirmi? Yəni Əvəz, adam məncə obyektiv siz qiymət. bir Əvəz tərəfdən Zeynallı'nın dialoqa çağırırsınız, digər tərəfdən deyirsiniz ki, güya interneti yoxdur. Dediklərindən nəticə çıxıram. O nə vaxt gəlmişdi oraya, yadınızdadır. Əvəz Zeynalı deyir ki, bugün Əli bəyin interneti yoxdur. Belə bir şey deyir. Əslində mən belə bir şey deyir. Açın. Yəni siz deyirsiniz ki, Əvəz Əvəz Zeynalı deyir Zeynallı ki, həmin Mən günü yadımda deyil, may ayıydı səhv eləmirəmsə. Əvəz Zeynallı müsahibədən sonra açıq şəkildə mətbuata dediyi sözlər var. Həmin o blokadanın olması ilə bağlı informasiyanın gür dövründə Əvəz Zeynallının o müsahibəyə gəldiyi gün verdiyi açıqlama var və deyir ki, evdə də aydındır. mənzilin Mən içərisində də internet var idi. Bu onun dediyi sözdür, mən şəxsən özüm görməmişəm, Əvəz bəyin evinin sözündən nəticə içərisində çıxarım. öz başqasının interneti vardı. Yəni demir ki, özünün interneti vardı. Doğrudur. Yəni siz Yox, də mənə qonaq gələ bilən bilərsiniz. Sizin internetiniz ola bilər. Yəni hazırki texnologiya buna indi imkan Sevinç verir ki, xanım, kimi istəyirsə onu hazır bağlasın. mən deyim sizə də necədir? Əgər başqasının başqa nömrənin interneti işləyirsə, mən başqa nömrə əldə edib həmin interneti işlədə bilərəm də otağımda. Yəni hipotetik olaraq deyirsiniz də, hə? Hipotetik olaraq. Niyə? La praktik deyirəm, niyə hipotetik deyirəm? Əgər mənim evimdə bu internet dalğaları vurulmursa, başqa telefonda işləyirsə, İnternet mənim nömrəmi məhdudlaşdırıblarsa, mənim nömrəmi və modelimi məhdudlaşdırıblarsa, əgər mən internetdən istifadə eləmək istəyirəmsə, başqa bir nömrə alıb telefonuma taxıb istifadə eləyə bilərəm də yenə. Əvvəla hansısa vaxtda doğrudan da belə bir imkan olubdu, amma daha sonra artıq ora gələn adamların da interneti vurulub. Hətta Əli bəyə Ola bilər hədiyyə Sevinç verilib, xanım. də başqa nömrələr onlar da vurulub. Və Ola buna bilər görə də Sevinç bütün xanım. bunları Mən göz önünə Əli Kərimlinin almamaq. dərdini çəkəsi adam deyirəm. Onun öz Yox, siz problemidir. öz Mən o dərdinizi məsələ. çəkməlisiniz, çünki siz bu cür Mənim fake heç xəbər dərdim filanım da deyəndə yox. Mənim mötəbər dərdim filanım da yox. olmayan, yəni bu cür, yəni bu sizin özünüz nüfuzunuza xələl vurmuş olur. Siz Əgər mənim siz nüfuzumdan narahat olmayın Sevinç Hanım. Yəni siz deyirsiniz Siz ki, mən mənim nüfuzumdan narahat müxalifəti olmayın. dialoqa çağırıram. Yəni bir neçə dəqiqə Asıl əvvəl müxalif. Mən deyirdiniz. diyaloga çağırmamışam. Müxalifəti birliğe çağırmışam. Heç kəs de gəlmir. Yəni birliğə necə çağırırsınız? Əgər deyirsiniz ki, adamın Gəlsinlər interneti Qurana, yoxdur. əl bassınlar ki, heç vaxt hökumətlə bir yerdə olmayıb. Yəni bunu sizə deyən Ədalət Əliyevdir, prezident administrasiyası ki, gedin Nəyə? onlara hücum edin, yoxsa ki, bu içdən gələn Sevinç bir Hanım, mən kimə, istəkdir. mən kimə, kimə hücum eləmişəm? İndi bu Harda mənim hücumdur hücum? da, bu hücumdur. Siz deyirsiniz ki, Əli Nədir hücum? Kərminin interneti yoxdur. Bu hücum deyil mi? Siz qaldırdınız məsələni, mən də cavab verdim. Mən heç bir hücum eləməmişəm. Siz dediniz ki, belə bir söz demişsiniz zamanında, mən də sizin qaldırdığınız məsələyə cavab verdim. Mən hücum eləyirəm. Yəni Mən əgər deyirəm yoxdursa, yəni əgər siz iddia edirsinizsə ki, yoxdursa, onda deməli sizin o Ay Sevinç Hanım, o mənim problemim birlik deyil, o haqqında qanun dediklərinizdə dışındadır. bir o qədər səmimi Xeyr, deyiləm. Sevinç Hanım, kifayət qədər səmimidir, siz narahat olmayın. Biz görürsünüz, saat yarımda hökumətdən danışırıq, bir saat hökumətdən danışırıq, hökuməti yıxıb sürüyürük. Da bundan artıq ne eləməliyik? Özellikle bir şey yadınızda saxlayın Sevinç Hanım. Ümumiyyətlə, siyasi praktikanızda, yaddaşınızda möhkəm
Pərçim elim. Mənə heç kəs heç nə deyə bilməz ki, sən bunu belə eləmə, belə elə. Buna əmin olun 100%. Mənə Ama Allahdan başqa siz o prezident administrasiyasına getməzdən əvvəl sizdə belə bir retorika yox idi ki, siz gələsiniz. Mən həqiqətən xatırlamıram ki, siz adlı kiməsə hücum edəsiniz. Amma bu ədalət bəylə ya müəllimlə çıxışdan sonra Bir dəqiqə. Mən kimə qarşı adlı hücum eləmişəm? Əli Kərimliyə, Cəmil Həsənliyə, Milli Şuraya. Bir dəqiqə Sevinç xanım, bir dəqiqə. Xahiş edirəm sizdən. Əgər bu məsələlərə girdiksə, obyektiv olmağınızı xahiş edirəm sizdən. Burada hakimlik eləmiyim. Mən Əli Kərimli haqqında bir kəlmə də söz deməmişəm. Bu bir. İkincisi, Cəmil müəllim haqqında söz demişəm, ona cavab vermişəm. Cəmil müəllim görüşə gedən adamları təhqir eləyib. Mən cavab vermişəm, hücum eləməmişəm Sevinç xanım. O harda təhqir eləyib? Necə? Cəmil Həsənli harda təhqir eləyib? Zoom tədbirində deyib ki, bağlı mən... Zoom toplantısında, düzdür? Qulaq asın mənə, qulaq asın. Elə eləyirdilər ki, ictimaiyyətə çıxmasın. Mən hardan görmüşəm qapalı Zoom tədbirini? Sizcə efirdən görmüşdürüm. Mənə daxili yoxdur, mənə daxili yoxdur. Ədalət Vəliyev deyib onun yerinə o sözləri. Yoxdur, siz gəlirsiniz. Siz gəlirsiniz öz mətbəxinizdə, öz həmkarınıza, öz evinizin mətbəxində. Gedirsiniz, öz həmkarınıza söz deyirsiniz və buna görə deməli bu çıxır ki, siz mənə təhqir edirsiniz. Bu sizin öz özəl həyatınızdır da. Bu Sevinç xanım, özəl həyat əgər qapalı bir toplantıda olub. Sevinç xanım, bir dəqiqə xahiş edirəm burada tərəfkeşlik eləməyin, obyektiv olmağa çalışın. Əgər mən efirdən ölkə ictimaiyyətinin də gördüyü şəkildə bir siyasətçinin özüm haqqında da eşitdiyim təhqiramiz ifadəni eşitmişəmsə və ona layiqli, adekvat cavab verirəmsə, burada qəbahətli nə var ki? Siz adekvat cavab deyil, siz ictimai cavab verirsiniz. Cəmil Həsənli öz bağlı toplantısında öz həmkarlarına deyir. Xeyr, bağlı toplantını elə eləyirdilər ki, kənara çıxmayaydı. Bağlı toplantıda bizi təhqir... Sevinç xanım, bağlı toplantıda bizi təhqir eləmək olar, sizin fikrinizcə? Sizcə, əgər siz hükümətə... Yox, mən riyakarlığı sizin tərəfinizdən görürəm ki, adam bağlı toplantı dediyi sözlərdən istifadə edirsiniz ki, bu özü özəl həyat qanunlarının pozulmasıdır, kibir cinayətdir. Sevinç xanım, əgər mən kiminsə sözünü öz ünvanıma eşidmişəmsə, bu artıq bağlı toplantı deyil. Elə eləyirdilər ki, mən eşidmədim, nə müzakirə edirlər eləsinlər, mənə nə dəxli var o məsələnin? Bu kibir cinayətdir, Əli bəy. Sizcə bu kibir cinayətdir, yoxsa o da hesab verir ki, güya kibir cinayətdir? Kibir cinayət deyil, nə cinayət olur olsun, mənə dəxli yox deyə. Mən təhqir olmuşam, mənim qulağıma çatıbsa, mən cavab verəcəm ona. Siz cavab verməzsiniz, təhqir olunsunuz. Yox, siz deyirsiniz, mən adekvat... Bəli, mən adekvat cavab vermişəm. Nə deyibsə, cavabını eşidim. Heç kəs məni təhqir eləyə bilməz. Sizi təhqir eləmək olar, Sevinç xanım. Açıq və yaxud qapalı, sizin qulağınıza çatan formada. Gözünüzün gördüyü və ictimaiyyətə çatan formada. Siz təhqir eləmək olar. Onları soruşuram sizdən. Razı olarsınız. Əli bəy, əgər məni kimsə bağlı toplantıda təhqir eləyirsə, mən də elə bağlı toplantımda təhqir eləyirəm. Mən ictimai kameranı açıb, bütün Azərbaycanın o prezident administrasiyasında ədalətlərin eşitməsi üçün təhqir etmərəm. Yəni, burada fərq bundan ibarətdir. Sevinç xanım, siz burada, əgər bu cür məsələn qorursa, siz də Kərimliyə xoş gəlmək üçün, ya sən Cəmil müəllimə xoş gəlmək üçün belə danışırsınız. Cəmil müəllim sözləyib, mən eşitmişəm ünvanıma, cavabını vermişəm. Bura xahiş edirəm, müdaxilə eləməyə ehtiyac yoxdur. Yəni siz faktiki olaraq prezident administrasiyasının oyununda iştirak edirsiniz. Çünki bu kibər cinayət yolu ilə əldə olunmuş yazıdır. Prezident administrasiyası onu yazır, onu ictimailəşdirir və sizə deyir ki, gedin bu adamları hücuma keçir. Sevinç xanım, daxili izolyasiyonuzu təşkil eləyin, müxalifətçiləri təhqir eləyəndə kənara çıxmasın bu informasiya. Mənim başqalarında işim yoxdur. Mən orada təhqir olunmuşam, mənim qulağıma çatıb. Onu kim təşkil eləyib, kim danışıb? Bu qədər də ədalətsiz münasibət olmazdı. Siz o axsaqqala başa salmaqdan ki, sən bu adamları niyə təhqir eləyirsən? Siz düşmüşsünüz mənim üstümə ki, təhqir olunmuşsan, niyə cavab vermişsən? Yadınızda bir şey saxlayın, Sevinç xanım. Gizli və yaxud açıq. Mənim qulağıma çatacaq, təhqir olacaqsa, təhqir olunacaq o adam. Kimliyinə nasıl olmayaraq. Onu kim təşkil eləyir, kim çıxardır ortaya, kim yaxşıdır, mənə dəxli yoxdur. Amma mən Cəmil müəllimə nə etmişəm ki, qapalı laf kənara çıxmayan iclasda məni təhqir eləməlidir. Laf mən eşitməmişəm. Niyə məni təhqir eləməlidir?